Növbəti özəlləşdirmə hərraci keçirilib. İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidmətinin təşkil etdiyi bu dəfəki hərracda avtomobillər satılıb. Hərraca 25 nəqliyyat vasitəsi çıxarılıb. Əmlak məsələləri dövlət xidmətinin növbəti hərracında alıcı aktivliyi müşahidə olunub. Hərraca çıxarılan 25 nəqliyyat vasitəsindən 12-si özəlləşdirilib. Özəlləşdirilən nəqliyyat vasitələrinə 13-ü elektron olmaqla ümumilikdə 72 sifariş verilib. Sifarişlərin çox olması hərracı rəqabətdə edib. Qaz 31.05 markalı nəqliyyat vasitəsini hərracda qazandım. Ödənişi edib götürmək istəyirəm. Hərrac çox şəffaf keçdi. Avtomobil nəqliyyat vasitəsi qoyulmuşdu 3000 manata, mən aldım 4150 manata. İnternet vasitəsilə məlumat öyrəndim, sonra gəlib hərracdan 10% behin ödəyib iştirak elədim və bu gün də hərracın qalibi oldum. Fiyat doğranın qalibi oldum. 5000-ə qoyulmuşdu, elə 5000-ə də mən aldım. Məndən başqa bir nəfər rəqib var idi. Buraxılış tarixi 2003-cü il olan UAZ markalı nəqliyyat vasitəsinin ilkin satış qiyməti 1500 manat olmasına baxmayaraq, avtomobilin son qiyməti 5850 manata yüksəlib. Həmçinin ilkin start qiyməti 4000 manat olan VAZ-21-214 markalı avtomobil üçün təkliflər səsləndirilib, sonda həmin nəqliyyat vasitəsi 6000 manata özəlləşdirilib. Özəlləşdirmə hərraclarında hər bir şəxs iştirak edə bilər. Bunun üçün xidmətin rəsmi saytına və özəlləşdirmə portalına daxil olaraq qeydiyyatdan keçmək lazımdır. Həmçinin ilkin şərtlərdən biri olaraq 10% behin ödənilməsidir. Behi ödəmiş şəxs hərracda qalib gəlmədiyi təqdirdə beh vətəndaşa geri qaytarılır. Sifarişçilər hərraclara onlayn formada da qoşula bilər. Növbəti hərraclar 9, 15, 17, 29 və 31 mart tarixlərində keçiriləcək. Hərraclara ümumilikdə nəqliyyat vasitələri, kiçik dövlət müəssisələri və obyektləri, səhmdar cəmiyyətlərinin səhm paketləri, yarımçıq tikililər çıxarılır.